Yeni Azərbaycan Partiyasının yaranmasında və inkişaf tarixində ümumili lider Heydər Əliyevin xidmətləri danılmazdı. Ulu öndərdən sonra Prezident İlham Əliyev bu xətti uğurla davam etdirib. Müstəqil dövlətimizin qurulması, inkişafı və güclənməsi üçün Yeni Azərbaycan Partiyasının sıralarında savadlı kadrlar yetişib. Hakim partiya daim yenilənən, sıralarında ölkənin tanınmış simalarını, fəal gəncləri birləşdirən aparıcı siyasi qüvvəyə çevrilib. Yeni Azərbaycan Partiyası yarandığı gündən ölkəmizin ictimai siyasi fikir tarixinin ən əlamətdar, ən şərəfli səhifələrində yer alıb. Dünya şöhrətli siyasi xadim, müdürük, rəhbər, ulu öndər Heydər Əliyevin uzaq görənliklə müəyyənləşdirdiyi siyasi xətt əsasında işini quran hakim partiya müstəqil Azərbaycanın inkişafına, yüksəlişinə, tərəqqisinə öz töhfələrini əsirgəməyib. Bu illər ərzində Yeni Azərbaycan Partiyası fəaliyyəti ilə ulu öndər Heydər Əliyevin zəngin siyasi və dövlətçilik təcrübəsinə əsaslanan ən güclü, ən monolit siyasi təşkilat olduğunu, ictimai nüfuzuna görə onunla müqayisə edilə biləcək ikinci partiyanın mövcud olmadığını təsdiq edib. Şərəfli tarixi missiyanı ləyaqətlə yerinə yetirən Yeni Azərbaycan Partiyası bütün situasiya və məqamlarda ardıcıl, məqsəd yönlü şəkildə dövlətçilik, milli mənəvi dəyərlərimizə sadiqlik mövqeyində dayanıb, xalqımızın arzularının təcəssümü yekdil idarəsinin ifadəçisi kimi çıxış edib. Məhz bunun üçün 1993-cü ildən ölkəmizdə keçirilən bütün prezident, parlament və bələdiyyə seçkilərində Yeni Azərbaycan Partiyasının namizədləri qalib olub. Dövlət başçısı İlham Əliyevin təşəbbüsü və rəhbərliyi ilə həyata keçirilən milli həmrəylik siyasəti, 44 günlük vətən müharibəsində qazanılan böyük qələbə ölkəmizdə milli birliyimizin, həmrəyliyimizin əbədi olduğunu nümayiş etdirdi. Partiyanın rəhbəri İlham Əliyev prezident seçiləndən 17 il ərzində Azərbaycanda müsbət nəticələr əldə olunub. Bunlar özündə əsasən 4 istiqaməti əks etdirir. Onlardan birincisi ondan ibarətdir ki, Azərbaycanda çox dayanıqlı əsaslara sökənən bir birlik yaranmışdır. Bu birlik həm xalq iqtidar birliyidir, bu birlik həm eyni zamanda çox millətli birlikdir, bu millət çox dinli bir birlikdir. Yəni, bütövlükdə Azərbaycanda bugün hər hansı bir xalqın nümayəndəsi kifayət qədər rahat yaşayır, öz dilində danışa bilir. İkinci mühüm bir istiqamət Azərbaycan son 17 il ərzində iqtisadiyyatını 3 dəfədən çox artırmışdır. Yəni, bugün Cənubi Qafqazın iqtisadiyyatının 75%-i bizə aiddir. Bugün Azərbaycandan keçməyən və yaxud da ki, Azərbaycanın iştirakı olmayan hər hansı bir regional layihə siz tapa bilməzsiniz. Üçüncü bir istiqamət Azərbaycanın beynəlxalq nüfuzu ilə bağlıdır. Və dördüncü mühüm istiqamət biz uzun illərdir ki, bütün Azərbaycan xalqı bir amalla yaşayıb və bütün həyatımızı da buna sərf etmişik. Bu, işğal altında olan torpaqların işğaldan azad olunması ilə yanaşı, xalqımızın ləyaqətinin özünə qaytarılması və bu xalqın başını ucaldılmasıdır. Və 2020-ci ildə Müzəffər Ali Başkomandanın rəhbərliyi Azərbaycan ordusu buna nail oldu. Bugün Azərbaycan 21-ci əsrdə dünyada yeni reallıqlar yaradan bir xalq kimi, qalib bir xalq kimi, regionda daha çox hörmət ediləsi və hesablaşılacaq bir xalq kimi bir tarixə girmişdir. Ölkədə siyasi dialoq mühitinin formalaşması, insanların inamı, gənclərin bir partiya ətrafında sıx birləşməsi dövlət başçısının yürütdüyü siyasətin nəticəsidir.